Bəzi alimlər az duz təşkil edən pəhrizin də çox duzdan istifadə qədər zərərli olduğunu söyləyirlər. Bəs doğru olan nədir? Həddən artıq duzdan istifadə edərək sağlamlığımızı təhlükə altına aldığımız barədə xəbərdarlıqlara baxmayaraq duzu sevdiyimiz bir həqiqətdir. Duzla bağlı 10 illiklərlə aparılan araşdırmalar yeni suallara səbəb olur. Duzun əsas maddəsi olan sodium bədənimizdəki maye balansını nizamlamağa, oksigen və qidaların nəqli, sinirlərin elektriklə qarşılıqlı təsiri baxımından əhəmiyyətli rol oynayır. Amma çox insan bu şey üçün lazım olan duzu miqdarından artıq qəbul etdiyi üçün sağlamlıq mütəxəssisləri duzdan istifadəni azaltmağı tövsiyə edirlər. Böyüklər üçün məsləhət görülən gündəlik duz miqdarı 6 qramdır. Lakin adam başına istifadə olunan duz miqdarı Britaniyada 8, Amerika Birləşmiş Ştatlarında isə 8,5 qram təşkil edir. Yeməklərimizə əlavə etdiyimiz duz miqdarı bunun sadəcə 1/4-ünü təşkil edir. Qalanı isə satın aldığımız çörək, soslar, şorbalar, bəzi xırtıldayan hazır qidalardan gəlir. Başqa bir problem isə istehsalçıların qida qablaşdırılmasında duz miqdarı yerinə sodium miqdarını məlumat olaraq daxil etmələridir. Bu vəziyyət bəzi insanları daha az duzdan istifadə etdiklərini düşünməyə sürükləyə bilər. Halbuki duz sodium və xlorid ionlarından ibarətdir və 2,5 qram duz 1 qram sodium təşkil edir. Araşdırmalar həddən artıq duzun yüksək təzyiqə yol açdığını göstərir. Yüksək təzyiq isə insult və ürək xəstəlikləri ilə əlaqələndirilir. Duz yediyimizdə bədənimiz su saxlayır və böyrəklərimiz bu suyu süzüb çıxarana qədər təzyiqimiz yüksəlir. Uzun müddətli çox duzdan istifadə xroniki yüksək təzyiqə səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, insultun 62%, ürək xəstəliklərinin isə 49% yüksək təzyiqdən qaynaqlanır. 35 ili əhatə edən 13 araşdırmanı nəzərdən keçirən mütəxəssislər, gündə 5 qram əlavə duzdan istifadənin ürək və damar xəstəlikləri riskini %17%, insult riskini isə %23% nisbətində artırdığını söyləyirlər. Duzdan istifadəni azaltmaq, bu risklərin də azaltmaqdır. Alması mənasına gəlir. Belə ki, gündəlik duz istifadəsinin 1,14 qram azaldılması təzyiqin düşməsinə, bunun isə ölümcül insultlarda 42%, ürək xəstəliklərinə bağlı ölümlərdə isə 40% nisbətində azalmağa gətirib çıxardığı məlum olub. Bəs yaxşı, qıc olmaya səbəb duz çatışmamazlığı ola bilərmi? Gecə ayaq yoluna getmək qidadakı duzla əlaqəli ola bilərmi? Buna görə də deyə bilərik ki, duz həssaslığı fərqlidir. Lakin mütəxəssislər bu cür araşdırmalarda az duz istehlakının təsirini digər qidalanmaqda və yaşayış tərzi vərdişlərindən ayırmağın çətin olmasında birləşirlər. Yəni, duz istifadəsinə diqqət edən insanlar eyni zamanda bütöv olaraq daha sağlam qidalanmağa, daha artıq məşq etməyə, spirtli içkidən və siqaretdən istifadə etməməyə diqqət edə bilərlər. Bununla belə, aradakı səbəb-nəticə əlaqəsini müəyyən edəcək şəkildə az duz istifadə edənlərlə çox duz istifadə edənləri qarşılaşdıran uzun müddətli araşdırmalar mövcud deyil. Amma müşahidələrə əsaslanan məlumatlar olduqca çoxdur. Məsələn, 1960-cı illərdə Yaponiyada duz istehlakının azaldılması üçün dövlət tərəfindən başladılan kampaniyanın sonunda gündəlik duz istehlakı 13,5 qramdan 12 qrama düşən zaman yüksək qan təzyiqi hallarında azalma və insultla bağlı ölümlərdə 80% azalma qeydə alınmışdı. Finlandiyada isə 1970-ci illərdə gündəlik duz istifadəsi 12 qram olarkən 2002-ci ildə bu rəqəm 9 qrama endirilmiş və eyni zamanda insult və ürək xəstəlikləri ilə bağlı ölümlərdə 75-80% azalma müşahidə edilmişdir. Lakin işi qarışdıran digər bir amil də duz istehlakının təzyiq və ürək sağlamlığına təsirinin insanlardan insana dəyişməsidir. Araşdırmalar duz həssaslığının etnik mənşə, yaş, bədən, kütlə indeksi,
ümumi sağlamlıq vəziyyəti və ailədə yüksək təzyiq riski kimi amillərlə bağlı olaraq insana görə dəyişdiyi göstərilir. Bəzi araşdırmalarda duza qarşı həssaslığı yüksək olan insanlarda duzla əlaqəli yüksək təzyiq riskinin daha çox olduğu müşahidə edilir. Bəs yaxşı, az duz da risklidirmi? Bəzi alimlər isə bugün az duza əsaslanan qidalanmanın da eyni şəkildə yüksək təzyiqə səbəb olacağını söyləyirlər. Keçmiş məlumatların təhlilinə əsaslanan bir araşdırmada az duz istehlakı ilə ürək və damar xəstəlikləri və bunlarla bağlı ölümlər arasında əlaqə olduğu müşahidə edilib. Tədqiqatçılar gündə 5-6 qramdan az, 12,5 qramdan artıq duz istehlakının sağlamlığa mənfi təsir göstərdiyi nəticəsinə gəliblər. 170 min insanı əhatə edən başqa bir araşdırmada da buna bənzər nəticələr əldə olunub. Burada gündə 7,5 qramdan az duz istifadəsi aşağı olaraq xarakterizə edilir və bu insanların yüksək təzyiq problemi olub-olmamasından asılı olmayaraq ürək və damar xəstəlikləri və bunlara bağlı ölüm riskinin gündə 12,5 qram qədər orta hesabla duz istifadə edənlərlə müqayisədə artdığı müşahidə edilib. Bəzi mütəxəssislər duzu azaltmağın sadəcə artıq duz istifadə edən insanlarda deyil, hər kəs üzərində təzyiqi aşağı salacaq təsiri olduğunun mübahisə edilməyəcəyinə inanırlar. Bəziləri isə artıq duz istifadəsinin təzyiq üzərindəki mənfi təsirlərini kalium cəhətdən zəngin meyvə, tərəvəz, çərəz və süd məhsullarına əsaslanan bir qidalanma ilə aradan qaldırılacağına inanırlar. Duzdan tamamilə qaçmaq əvəzinə, yiyəcəklərin təşkil etdiyi gizli duzun fərqində olmağın daha əhəmiyyətli olduğu vurğulanır. Bu sahədə daha çox araşdırmaya ehtiyac olduğu bildirilərək, artıq duzun zərərli olduğundan yola çıxıb duzdan tamamilə imtina etməyin lazım olmadığı ifadə edilir. Əziz dinləyicilər, odur ki, duzdan lazımı qədərincə istifadə eləyin ki, öz sağlamlığınızı qorumuş olasınız.